Şairlerim bu vətəndir məskəni Gərəyamızı parçalıyı düşməni Torpağı vermək istəmir erməni Azərbaycanım icazə verməz Azərbaycanım icazə verməz Həyatımlarım sənin mətin mətindir Güya ki sözün sənin və kəlbətindir Qədmiyana bir fərid ilə çətindir Neyniyəcəksən mən axır dalanda Neyniyəcəksən mən axır dalanda Həmişə dəstək ilə istəmişəm əmxananı Heç vaxtı qəm yiyərək mən açmaram qəmxananı Xridar yaxşı bilir təmiz əsil meyxananı 2018-ə tək tanə götürdüm gəldim 2018-ə tək tanə götürdüm Yemək istədim sənə verdim barşı Oxutduracaqam sənə indi marşı Bir nəfər də çaşı budur mənə qarşı Davayalar Ruslan desəm necə olar Davayalar Ruslan desəm necə olar Her gece sen etimde yandın iyi mi?
Bir perit varsa eğer bağlıyım bu tavarzadır.
şeş qoşanın axıma gidən zəhər zadı. Dostlarım yaxşı bilir mənim olmayıb kələyim. Meyxana aləmində yerə dəyə bilməz kürəyim. Ay Rəşad dağlı demək mənim də vardır əməyim. Adımı adınla yan yana gətirdim gəldim. Adımı adınla yan yana götürdüm gəldim. Həmişə dəstəklə istəmişəm əmxananı. Heç vaxt qəm yiyərək mən açmaram qəmxananı. Xridar yaxşı bilir təmiz əsil meyxananı. 2018-ə tək tanə götürdüm gəldim. 2018-ə tək tanə götürdüm. Ələ sözlərdi düz ki dərdlərə dərman oldu. Kəbləyi sən gördün sözünlə üsyan oldu. Sən özün şahitsən harda ki meydan oldu. Mən açan söz demədim mana getirdim gəldim. Mən açan söz demədim.